Dəyərli dostlar, İlqar Usta birbaşa özü təqdim edir bu işləri sizə. Bizim, yəni şəxsi əl işlərimdir. Hər şey sıfırdan mən özüm görürəm. Gördüyünüz kimi divanlar, gözəl nəblərimiz, premium klas nəblərimiz hədiyyəlik. Belə üstünə istənilən şəkil vurulur, yazı yazılır. Publar üçün, barlar üçün, kafelər üçün belə əl işləri, taxtadan viski çəlləkləri, vitrinlər, gözəl premium beləncə keyfiyyətdə lejankalarımız var. İçi gözəl, üçü rəngdə, üçü gözəl belə deyək. Gördüyünüz kimi baxın, əl paxlavası. Super rəngləri var. Divanlarımız var belə qəşəng. Əla, keyfiyyətli. Karkazların şəklini videosunu atırıq. Baxırsınız ki, nədər yığılır, keyfiyyəti necədir. Qiymət 650 manatdır. Lejankaların qiyməti cəmi 400 manatdır. Belə sırt mexanizm, qolları yana doğru açılan divanlarımız var. Super keyfiyyətli, ayaqları, qolları fıstıq ağacından. Kürəklə yeni qaydada arxaya gedir. Gördüyünüz kimi nə qədər geniş dönür divan. Eyni qaydada belə bir modelimiz var. Super modeldir bu da. Qolunda tikiş də yoxdur, yəni tikişsiz olan modeldir. Belə qollar yana doğru, o heç kim kasatsız vəziyyətdədir, görürsünüz hazırda. Əl işlərimizi bəyənin, dəyərli dostlar. Qoy hamı görsün ki, İlqar Usta bax belə keyfiyyətli işlərlə məşğuldur. Təşəkkür edirəm. Bəyənməyi unutmayın.